Dostlar, hər vaxtınız xeyir olsun. Hal-hazırda biz Bakı şəhərində, İçəri şəhərdə Şirvanşahlar Sarayının düz yanında yerləşən Allah dostu, evliya, alim olmuş bir insanın, Seyid Yahya Bakuvi Həzrətlərinin türbəsinin qarşısındayıq. Bir çoxumuz, bəlkə də onunla bağlı çoxlu məlumatlara malik deyilik. Biraz araşdırma elədim və bu videonu hazırlamaqda məqsədim onunla bağlı az da olsa məlumatları sizlərlə bölüşməkdir. İndi hal-hazırda biz onun qəbrini ziyarət edəcək və qısaca olaraq onun həyatı, tarixi barəsində məlumatlar sizə verəcəm. Qəbir iki hissədən ibarətdir. Birinci hissədə yuxarı hissəsidir. Baxın, türbənin içidir. Yuxarı hissəsi. Girəsinə baxaq. İkinci hissə isə aşağıda onun qəbir şərifi yerləşən yerdir. Assalamu aleykum və rahmetullah. Deməli dostlar, onun Seyyid Yahya Bakuvin Həzrətlərinin qəbri şərifidir. Allah rəhmət eləsin. Evliya bir insan olmuşdu. Onun deməli qəbir daşında Bismillahirrahmanirrahim və Ayətül Kürsü deməli yazılıbdır. İndi onunla bağlı bəzi məlumatlar vermək istəyirəm. Deməli Bakuvi Həzrətləri 1403-cü ildə o vaxtlar Şirvanşahlar dövlətinin paytaxtı Şamaxı şəhərində deməli anadan olmuşdu. Seyyid Yahya Bakuvi uşaq üçün sonradan hocası olaraq Sədrəddin Şirvani olan bir gün yuxusunda deməli Peyğəmbər Efendimiz Rasulullah sallallahu aleyhi ve sellem'i gör və Peyğəmbər Efendimiz ona bu uşağa diqqət etməsini, irəlidə bu uşaq çox böyük bir zat olacağını bildirir. Yuxusunda bunu görən Sədrəddin Şirvani bu uşağı yanına alır və onun yanında deməli böyütməyə başlar. Bir çox elmləri ona artıq öyrədir. Sədrəddin Şirvani ölümünə yaxın hamını toplar və məndən sonra sizin yolunuzu aydınlatacaq olan Şeyx Buzaqdır deyərək Seyyid Yahya Bakuvini göstərir. O zaman Bakuvi Həzrətləri təxmini 20 yaşlarında idi. Ancaq Sədrəddin Şirvani ölümündən sonra müəyyən ixtilaflar və haqsızlıqlar olur. Bakuvi Həzrətləri oradan ayrılarak Bakı şəhərinə gəlir. Burada uzun müddət insanlara din və irfan öyrətməyə başlar və onun bəzi məlumatlarda 40 minə yaxın tələbəsinin olduğu məlum olur. Deməli, o xəlvətli təriqətinin sonradan ən güclü inkişaf etdirmiş insanlardan biri olur, evliyalardan biri olur. Həmin təriqəti uyan Osmanlı patişahlarından 2. Bəyazit buraya gəlir və 40 gün burada dünyadan ayrılaraq inzivaya çəkilir. Digər Osmanlı patişahı Sultan 3. Murad gəlir bura və Bakuvi Həzrətlərinin qəbrini ziyarət edir. Seyyid Yahya Bakuvi Həzrətləri 10 minlərlə tələbəsini bütün dünyaya yayır və ən çox Anadoluya, Türkiyəyə göndərir və onun Türkiyədə hal-hazırda ümumiyyətlə Türkiyədə məşhur Allah dostlarının Sümbül Əfəndi, Mərkəz Əfəndi, Şaban Vəli Əfəndi Bakuvi Həzrətlərinin tələbələridir. Qafqaz ordusunun komandiri Nuru Paşa ordusu ilə Azərbaycana gələndə Seyyid Yahya Bakuvi Həzrətlərinin qəbrini əhdə vəfa olsun deyə ziyarət etmişdir. Qatar və Türkiyənin dövlət başçıları da Azərbaycana gələndə Seyyid Yahya Bakuvi Həzrətlərinin qəbrini ziyarət etmişdir. Dostlar, mütləq buranı ziyarət edin və ruhuna bir fatihə oxuyun. İnanıram ki, bir çoxumuz belə bir insanın Azərbaycanda olduğunu, başda olduğunu, qəbri Azərbaycanda yerləşdiyini bilmirik. Ona görə də istədim bir balaca onunla barışsın, araşdırma eləyim və sizə tanıdım. Allah bizləri də salih insanlar sırasına qatsın. Amin.